Gözəlliyi göz oxşayan Şuşanın dağı dərəsi, saf suları, tərtəmiz havası, zümrüt meşələri qoynunda boy atan insanlara təsirsiz ötüşmüyüb. Şairlər, bəstəkarlar, rəssamlar yetirib bu yurd yeri. Qarabağda məşhur olan Cavanşirlər nəslinin övladı Qasım bəy Zakir də onlardan biridir. 1784-cü ildə Şuşada bəy ailəsində anadan olan Qasım bəy Zakir təhsilini doğma şəhərdə alıb. Sonralar Xurşudbanu Natəvanın atası Mehdiqulu xanın ona bağışladığı Xındırıstan kəndində yaşayar, amma hər yay mütləq Şuşaya qayıdardı. Zakir 19-cu əsr Azərbaycan ədəbiyyatında realist satirik poeziyanın əsas yaradıcılarındandır. Həm klassik üslubda müxəmməslər, qəzəllər yazıb, həm də özünə ustad sandığı Molla Pənah Vaqifin realist yolunu davam etdirərək gözəl qoşmalar yaradıb. Şeirlərini olduqca sadə dildə yazan Zakir xalq yaradıcılığına bağlı idi. Bu səbəbdən də onun şeirləri səmimiliyi ilə seçilirdi. Sürmə çəksin gözlərinə, qaşına, gündə yüz yol mən dolanım başına. Zakir tək yanmağa eşq atəşinə, cürəti var isə pərvanə gəlsin. Zakir həm də mövcud hadisələrə realist baxmağı bacaran ictimai satiranın müəllifi kimi sözünü deyib. O, Azərbaycan ədəbiyyatında ilk dəfə uşaqlar üçün əsərlər yaradan şair kimi də tarixə düşüb. 19-cu əsr realist Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən olan Zakirin ədəbi irsi xalqımızın mədəniyyət xəzinəsində özünə məxsus yer tutur. Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli qərarı ilə Qasım bəy Zakirin əsərləri dövlət varidatı elan edilib.